Bugün Milli Şura Azərbaycan Xalq Cəbhəsi Partiyası və Müsavat Partiyası birgə mitinq keçiriblər. 11 aprel növbədən kənar prezident seçkilərinin keçirilməsi və yenidən İlham Əliyevin namizədliyinin irəli sürülərək prezident seçilməsinə etiraz ediblər. Onlar 11 apreldə baş tutmuş seçkilərin saxlaşdırılmasına etiraz etdiklərini vurğulayıblar. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli qeyd edib ki, mitinqlərin qarşısını almaq məqsədi ilə ciddi təzyiqlərə məruz qalıblar. Yollar bağlanıb, insanların qarşısına bu mitingə gəlməkdən ötürü, qarşısını kəsməkdən ötürü hər şey ediblər. Amma buna baxmayaraq, sizlərin qarşısını kəsə bilməyiblər, bunu bacarmayıblar, heç olsun sizlərə! Əziz vətənlər, hörmətli miting iştirakçıları və bizi kənardan izləyən, izləyəcək Azərbaycan xalqı, hamınıza bir təşəkkür borcumuz var. Hökumətin yalanlarına inanmadığınız üçün, saxtakarlığına uymadığınız üçün, seçkiləri boykot etdiyiniz üçün bir təşəkkür borcumuz var, eşq olsun! Gördünüz ki, biz seçkiləri boykot etdik, seçkiləri seçki məsələsi olduğunu adı ilə çağırdıq. Xalqımız gəlmədi bu seçkilərə və bütün dünya da bizim dediklərimizi dedi. Bütün dünya, ATƏT, Avropa Birliği, Amerika Kongresi, bütün özünə hörmət edən demokratik dünya dedi ki, bu seçkilərlə iqtim olmuyor, beynəlxalq standartlara uyğun olmuyor. Azərbaycan xalqının iradəsini ifadə etmir. Biz hər zaman deyirdik ki, biz ayaqda olanda dünya da arxamızda olacaq. İndi mən sizə deyirəm ki, əgər biz indişindən də artıq fədakarlıq etsək, o zaman dünya da indişindən də artıq dəstək verəcək və o zaman Azərbaycan xalqı gerçək, haqqət və azadlığına qovuşacaq. Əziz vətənlər, Azərbaycandakı seçki saxtakarlığına qiymət verən bütün beynəlxalq təşkilatlar bu seçkilərin saxta olmasının daha bir sübutu kimi Azərbaycanda 100-dən artıq siyasi məhbusun olmağını göstərdilər. Bu seçki tamaşası bütün dünyanın diqqətini Azərbaycandakı siyasi məhbuslara cəlb etdi. Ona görə ki, ilk növbədə biz öz məhbus qardaş və bacılarımıza sahib çıxmışıq. Onları biz unutmadığımız üçün dünya da unutmadı. Dünyanın aparıcı nəşirləri, aparıcı beynəlxalq təşkilatlar bizim siyasi məhbuslardan yazdılar. Ona görə də biz yorulmadan, usanmadan məhbus, girov dostlarımıza azadlıq tələb eləməliyik. Biz bu meydanlara həm de olacaq toplanırız ki, Özal Bayramlı'ya, Fuat Gəhrəmanlı'ya, Mehman Hüseynova, Seymur Həziye, Talib Ağırzade'ye, İlgar Məmmədova, Asif Yusifli'ye, Məmməd İbrahim'e, İlkin Rüstemli'ye, Efkan Muhtarlı'ya, Murat Edilova, Fuat Əhmədli'ye, Elçin İsmayıllı'ya, biz buraya ona göre toplaşırız ki, dindar kardeşlerimize... Biz buraya göre toplaşırız ki, hemşinin
Mövsüm. Bin Qasımova. Hacı Zülfüqara, Hacı Əlgülə, Hacı Ruhuluyan, gənc fəallara Qiyas İbrahimə, Bayram Məmmədova, Elciz Qəhrəmana, Ziya Əsədliyə, Əlkəm Xurşudluya, Rüfət Səfərova və bütün siyasi məhbus qardaşlarımızın hamısına Əziz həmvətənlər, bilsələ sözümüzü deyəcəyik. Elektrikə, mikrofona nəzarət edənlərə də deyirəm. Bilirsiniz ki, mikrofonun kəsilməsi nə ilə nəticələnir. Ona görə də belə qeyri-ciddilik eləməyin. Razılaşdırılmış mitingdir, sözümüzü deyəcəyik. Bugün beynəlxalq təqribə doğru geçsin. İlham Əliyev artıq nə verə bilər, bizə verə bilir bu millətə. Verdikləri də zillətdir, məhrumiyyətdir. Onun artıq bacardığı başqa bir şey yoxdur. Ona görə də daha 7 il hakimiyyətdə qalmağın planlarını qurmaq yox. Ölkənin hakimiyyətini tərk etmək fikirləşmək lazımdır. Amma bu millət irəli gedəcək əlbəttə. Bu millət ədalətə doğru, rifaha doğru, rəvanlığa doğru, sığortalı səhiyyə doğru, gerçək müasir pulsuz təhsilə doğru, gənclərinə, ahıl vətəndaşlarına, qayğıya doğru, iqtisadi inkişafa, rifaha doğru, qanunların üstün olduğu ölkəyə doğru, xalq iradəsinin hakim olduğu ölkəyə doğru gedəcəkdir. Ancaq bu yolu bu millət ilhamsız gedəcəkdir. Təşəkkür borcumuz var, eşq olsun. Seçiciləri baykot etdik. Seçiciləri seçki məsələsi olduğunu adı ilə çağırdıq. Xalqımız gəlmədi bu seçicilərə və bütün dünya da bizim dediklərimizi dedi. Bütün dünya, ATƏT, Avropa Birliyi, Amerika Kongresi, bütün özünə hörmət edən demokratik dünya dedi ki, bu seçicilərlə iqtim olmuyor, beynəlxalq standartlara uyğun olmuyor, Azərbaycan xalqının iradəsini ifadə etmir. Biz hər zaman deyirdik ki, biz ayaqda olanda dünya da arxamızda olacaq. İndi mən sizə deyirəm ki, əgər biz indikindən də artıq fədakarlıq etsək, o zaman dünya da indikindən də artıq dəstək verəcək və o zaman Azərbaycan xalqı gerçək, haqq etdiyi azadlığına qovuşacaq. Əziz həmvətənlər, Azərbaycandakı seçki saxtakarlığına qiymət verən bütün beynəlxalq təşkilatlar bu seçkilərin saxta olmasının daha bir sübutu kimi Azərbaycanda 100-dən artıq siyasi məhbusun olmağını göstərdilər. Bu seçki tamaşası bütün dünyanın diqqətini Azərbaycandakı siyasi məhbuslara cəlb etdi. Ona görə ki, ilk növbədə
biz öz məhbus qardaş və bacılarımıza sahib çıxmışıq. Onları biz unutmadığımız üçün dünya da unutmadı. Dünyanın aparıcı nəşirləri, aparıcı beynəlxalq təşkilatlar bizim siyasi məhbuslardan yazdılar. Ona görə də biz yorulmadan, usanmadan məhbus, girov dostlarımıza azadlıq tələb eləməliyik. Biz bu meydanlara həm də olacaq toplanırıq ki, Gözəl Bayramlıya, Fuad Qəhrəmanlıya, Neyman Hüseynova, Seymur Həziyə, Talib Ağırzadəyə, İlqar Məmmədova, Asif Yusifliyə, Məmməd İbrahimə, İlkin Rüstəmliyə, Əfqan Muxtarlıyə, Murad Ədilova, Fuad Əhmədliyə, Elçin İsmayıllıya, biz bura ona görə toplaşırıq ki, dindar qardaşlarımıza biz bura ona görə toplaşırıq ki, həmçinin Möfsüm İsmail Qasımova, Hacı Zülfüqara, Hacı Əbgülə, Hacı Ruhuluya, Gənc Fəallara Qiyas İbrahimə, Bayram Məmmədova, Elciz Qəhrəmana, Ziya Əsədliyə, Əlkəm Xurşudluya, Rüfət Səfərova və bütün siyasi məhbus qardaşlarımızın hamısına sözümüzü deyəcəyik. Elektrikə, mikrofona nəzarət edənlərə də deyirəm. Bilirsiniz ki, mikrofonun kəsilməsi nə ilə nəticələnir. Ona görə də belə qeyri-ciddilik eləməyin. Razılaşdırılmış mitingdir, sözümüzü deyəcəyik. Bugün geçsə bu millət gələk qarabaqsızlığa doğru geçsin, beynəlxalq təcrübə doğru geçsin. İlham Əliyev artıq nə verə bilər, bizə verə bilir bu millətə. Verdikləri də zillətdir, məhrumiyyətdir. Onun artıq bacardığı başqa bir şey yoxdur. Ona görə də daha 7 hakimiyyətdə qalmağın planlarını qurmaq yox. Ölkənin hakimiyyətini tərk etmək fikirləşmək lazımdır. Amma bu millət irəli gedəcək əlbəttə. Bu millət ədalətə doğru, rifaha doğru, fəalanlığa doğru, sığortalı səhiyyə doğru, gerçək müasir pulsuz təhsilə doğru, gənclərinə, ahıl vətəndaşlarına, qaydaya doğru, iqtisadi inkişafa, rifaha doğru, qanunların üstün olduğu ölkəyə doğru, xalq iradəsinin hakim olduğu ölkəyə doğru gedəcəkdir. Ancaq bu yolu bu millət ilhamsız gedəcəkdir. Meydanları elə dolduraq ki, Azərbaycan hakimiyyəti də, onun arxasında duranlar da, bütün dünyada anlasın ki, artıq bu millət azadlığından kimsəyə vaz keçməyəcək. Azərbaycan xalqı cümhuriyyətə layiqdir, azadlığa layiqdir. Biz bu 11 aprel seçkilərinin nəticəsini qəbul etmədik. Azad seçkilər uğrunda mübarizəmiz dayanmayacaq. Bu mübarizədə bütün Azərbaycan xalqını sizlərin öncülüyü ilə meydanlarda olmağa çağırıram. Eşk olsun bu millətimə, eşk olsun sizlərə.
sonra bu basa basa yeni bir tədqiqata saxlayırlar. Sən demə, son 3 ildə iqtisadiyyatımız 3 səfə böyüyübmüş. Bu iqtisadiyyat bizim gözümüzün qabağında gəlmişir. Bu nə vaxt böyüdü bizim xəbərimiz olmadı. Əgər 3 il bundan qabaq iqtisadiyyatımız universitetdə oxuyurduqsa, indi baxçıya gedir. Yəni son 3 ildə 3 dəfə balacalaşıbdır. Əslində, uşaq balaca olanda şirin olur. Bizim iqtisadiyyatımız balacalaşdıqca kifirləşir. Amma son günlərdə bir inkişaf oldu. Bundan əvvəlki seçkilərdə karusel əməliyyatı olurdu. Bu seçkilərdə karusel əməliyyatın vintiliator əməliyyatı əvvəllərdi. Sürətli hər şey oldu. Amma bizlərin ayaqda olmağımız, bizlərin fədakarlığı, bizlərin vətən, dövlət, millət sevgisi bütün maniyələri aşacaqdır. Mənim deyil üçün sözü Müsavat Partiyasının mərkəzi raporatının rəhbəri Qulaq Aslanlıya verdim. Bu vətən bizimdir, bizim olacaq. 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 Bu vətənin bizim olacaq. Hər bir vəziyyətdən çıxış yolu var və indiki halda Azərbaycan xalqının çıxış yolu yeni Konstitusiyanın Konstitusiyada dəyişikliklərin edilməsi tələbi ilə tədbirlərə başlamaq, seçki islahatlarının keçirilməsi ilə bağlı tədbirlərə başlamaq lazımdır.